Mən cəhan mülkündə mütləq doğru halət görmədim. Hər nə gördüm, əyri gördüm, özgə babət görmədim. Aşinalar ixtilatında sədaqət görmədim. Beyyəti iqrar-i imani dəyanət görmədim. Cahan mülkündə mütləq doğru halət görmədim. Hər nə gördüm, əyri gördüm, öz kəbabət görmədim. Anşinalar iftilatında sədaqət görmədim. Heyyəti iqrar-i imanlı dəyanət görmədim. Sahibi zərdə kərəm zər, işlənən işlərdə yəf kamillə yavqət görmədim. İşlənən işlərdə yəf kamillə yavqət görmədim. Qarabağ, bulaqbaşı, qızlar şən nəğmə oxuya-oxuya səhənglərini doldururlar. Onlar Vaqif və Vidadının yaxınlaşdığını görəndə çəkilib gedirlər. Hər gülün rəngində bir sanma sənə, nə qədər təmizdir, saftır təbiyyət. Dünyanın sirrini görürəm burdan, bir parça simidir sevdasız insan. Mən sən nə olsa bugündən belə, vicdan azadlığı qalsındır elə. Doğrudur, doğrudur, qardaşım Vaqif. Kar qalmasın, ay insan, qalsın cəhalətin kəz yuxusundan. Açılsın hər yerdə məktəb mədrəsə, bağlar quş kimi versin səs-səsə. Dağların dəşindən yollar çəkilsin.
vatan mülçünü, men de gon sabahı görüm o günü. Vagifin oğlu Əli bəyin toyudur. Qarabağ xanı İbrahim xan da bu toyda iştirak eləyir. Bu vaxt el qəhrəmanı Eldar bir neçə kəndli cavanla məclisə gəlir. Eldarın şənlikdə olması xanın xoşuna gəlmir. O qəzəblənərək Vagifi məzəmmət eləyir. Vəzir, çobançılıq məclisidir bu? Vagif cavabında, düzü, gözləməzdim sizdən heç bunu, deyir. Necə gözləməzdim? Lap yersiz, nahaq, yox bir başa keçsin çiynində çomaq. Xanın bu sözündən hirslənən Eldar məclisi tərk edir. Xan öz adamlarına onu tutub zindana salmaq əmr edir. Dünyalı dert var.
gözünde uçan durmalı. Gözüdür benim bu gözüm. Gözüm tuttuğuma heyranım özüm. Gözüm su içmeyir hiç kuramamdan. Onu başka ruhta büyütmüş zaman. Değilirler şöhreti çok sevir kadın. Ah ben sevip ah şöhret yaranmasaydım.
İbrahim Xan Vaqifdən intiqam almaq üçün şeyxin təhriki ilə qarını və şeyxi Xuramanın yanına göndərir ki, onu dilə tutub yoldan çıxartsınlar. Bu
kızları Ben de kapımızdan kustum onları Gördüm kramallar, danışırlar Dediler han seni çok isteyir Çıkın orada da Hep kuraman Kuraman dedi ki Kendi tanır Dedi ki Anlıyor kızları Şahı Ağa Mehmet Şah Qacar Tiflisi odlara qaladıqdan sonra Azərbaycana qayıdır. Şuşa qalasına yaxınlaşır. Qacarın çadırı. Şah qəzəbli halda çadırdan çıxır. Qarabağa göndərilən elçilərin gəlib gəlmədiklərini öz vəzirindən xəbər alır. Verilən cavab onu daha da haldan çıxarır. Şahim Qarabağdan yoxdur bir xəbər. Deyirlər, Arifdir o İbrahim xan. Deyirlər, dərs alır Molla Pənahdan. O kimdir, deyə şah qəzəblə bağırır. Yenə göylərdən o dalov yağır. Bizə həyat
veren güneş de kandı. Yakan üstünde bir kan imandı. Yıldırım ötse de başıma felek, kanlı kılıncımla hükmedem edem gerek. Sonsuz denizlere, sonsuz çöllere, kanla sulansın her susuz dere. Bedbahtam, bedbahtam, bedbahtam inan, tutak ki Yıldırım Teymur bir de Çingiz Han. Hamsı bir menemmiş, ne olsun sonu, duyuram dünyanın boş olduğunu. Yok veliyetim, bir sonsuza ben. Ah küskünüm, kalem efan. Gerek kan altında kalsın bu dağlar, kapansın kapılar, sönsün ocaklar. Dünya Şahın vəziri Qarabağdan elçilərin qayıtmasını xəbər verir. Onlar Vaqifin Qacara yazdığı həcvi şaha təqdim eləyirlər. Vaqifin kinayəli məktubu Qacarı hiddətə gətirir. Üzünü vəzirinə tutur. Vəzir, əmr elə ki, hücum başlasın. Yer üzü, göy üzü o tutub yansın. Xəbərdar eləyin sərkərdələri. Başına toplasın bütün əskəri, gürlasın dağlarda şeypurun səsi, sabah alınmalı Şuşa qalası. Göyərçinlər, göydə ulduzlar. Qoy çıxsın göylərə otlar alavlar. Yerdə göyərçinlər, göydə ulduzlar. Ana qəlbindəki o qanlanan mən, bütün kainata qan olsun kəpən. Ana qəlbindəki o qanlanan mən, bütün kainata qan olsun kəpən. Yan koy məhvulsun bütün Qarabağ, yansın Qarabağ.
Oralarım, oralarım. Çoraplar boynunda aslan yatmıştır. Burada Çoroğlular at oynatmıştır. Burada Çoroğlular at oynatmıştır. Susun melunlar, dağıdın bunları. Acar'ın koşunları Şuşa Kalası'nı zept ediyorlar. Sarayda kef meclisi kurulup. Thank you.
Mecliste Vagif'in gazeli okunarken şah gazeblenip özünden çıkır. Ona hecvi yazan şairi huzuruna getirmeyi emredir. Ey bitmez, size de çatar bir evez.
hatır cinsisiniz, babam veremez balki. Şimdi git, gerek yaşamasın Kadir Naşinas, Kadir Naşinas. Sense hakikatin avusuna taşmaz. Ben az görmemişem bu sarayları, burada köye çıkamam olayları. Görmüşem şahların vefasını ben, hanların zulmünün cefasını. Zindana salınmış Vagif ve oğlu Ali Bey pencerenin önünde durup dan yerini gemli gemli seyreliyirler. Bu vaxt Gülnar, Vidadi ve nihayet daxili sarsıntılar keçirən Xuraman daxil olur. Bir benim
Qacar cəlladlar əmr eləyir ki, Vaqifi və Əli bəy edam etsinlər. Elə bu vaxt Eldarın dəstəsi özünü yetirir. Onlar Vaqifi və Əli bəyi ölümdən xilas eləyirlər. Xalq öz şair oğlunu təntənə ilə qarşılayır. Şürubedir sönür çayına
ezelden beredir vefasız hayat. Yanıram aman, seni öldürürler benim kuçumda. Gözlerim kör olsun, neler görürem. Güneşi tutulmuş seher görürem. Kellelerden bir kele kurun, onun zirvesinde yalnız ve yalnız al gibi başını koymalısınız. Hükmedar yerlere, köylere bir baz, bulutlar karalı matem tutarak yalvarırım sana, onu vermene. Ellerin batmasın günahsız kana. Yalvarma, yalvarma, al kelladan sen. Elem baş eğmemiş bu büyük vatan. Bir lahzada
genci, kahraman elda revan.